Selam aleyküm. Aleyküm selam. Müsahip olmaz. Ben gözde bir diye. Akşam seni. Pazardayım. Buyur. Biraz vaktinizi alalım. Cemil Xalidoğlu tanıyorsun mu? Tanıyorum, tanımıyorum. Kimdi? YouTuber, öyle deyirlər. Biraz məlumat, nə qədər məlumatınız var? Ben onun Facebook sayfasından görmüşəm onu. İsmail'in tanıtım çarxları, reklamları məşğul olub. Başqa heç bir məlumatım yox. Salam. Necəsiz kənsə? Xoş gördüm. Xalidoğlu. Bir nömrəli İsmail'də video işinə məşğul olandır. Şəhid ailələrini, şəhidləri çəkib YouTube'a qoyan. Yəni tanıdan bizə. Axşamınız xeyir. Soru götürmək istəyirik. Buyurun. Cəmil Xalidoğlu'nun YouTube kanalıdır. Birinci sualımız odur ki, Cəmil Xalidoğlu'nu tanıyırsın mı? Bəli, bəli, İsmail'dan tanıyırıq. Bizim fotoğrafımızdır. Tanınmış fotoğraflardan biridir Cəmil Xalidoğlu. İsmail'da tanıdığımız YouTuber'lardan birincidir. Sonra Durum Şofridir. Dalilərini, qazalilərini tanıdır. Qanunsuz ədalət kinosu var Cəmil Xalidoğlu'nun. Sonra... Salam aleyküm, axşamınız xeyir. Vaxtınızı ala bilərim mi? 5 dəqiqəniz var mı? YouTube'da qanunsuz ədalət. Səxavətli. Aha, məlumatlar istəyirəm, dinləyim sizdən. Baxmamışam, amma səxavətli tanıyıram dedi. İsmailliyə gələn veriliş çəkimcilər üçün, sonra mən fotoqraflar üçün ona müraciət edirlər. Bizim rayonumuzun gənclərindən də tanıyırıq ən azından. Kamera çəkməyə durum sürür İsmail'də, onu tanıyırıq sonra. Salam aleyküm, axşamınız xeyir. Vaxtınızı alacaq. 5 dəqiqəniz var mı? Cəmil Xalidoğlu, tanıyırsın mı? Cəmil Xalidoğlu, hayır. Tanımırsınız. İki bölümün baxmışıq, üçüncü bölümdə, səbirsizlə dördüncü bölümdə gözləyirik, inşallah o da olar. Belə deyək, İsmaillı balası kimi, müraciətimiz belədir, İsmaillı balası kimi. Verilən əməyə dəyər, qiymətləndirilsin. Ən azından gənclərimizi tanıdırlar, necə lazımdır bizim gənclər, tanınmayan gənclərimizi tanıtmağa çalışırlar. Orada şov obrazlardan yazıcıda qalan var. Bəli, bəli. İlkin var orada İsmail'dan. Onun filmdəki adı? Filmdəki adı Səməd, Səmədov. Səmədovdur filmdəki adı. Bəli. Çox sağ olun. Minnətdar. Xoşdur. Çox sağ olun.